Müəllim, bir yaralı yerimiz də sudur. Su, bax, şəxsən şahidi olmuşam, su hazır 20 litrlik sular alırıq, onun içindən saç və daş qırıntılarını mən gözümdən görmüşəm. Bu təbii ki, bununla bağlı da sizə müraciətlər olmamış deyil. Bəli, su barədə mən öz tövsiyəmi verəcəm. Yəni Dünya Su Konqresinin iştirakçısı olmuşam Marseldə. Su barədə çoxlu ilginç məsələləri öyrənmişəm. İnsanın beyninin 85% sudur. Bədənin ümumilikdə götürdükdə 70%-dən çoxsu sudur. Belə çıxır ki, xəstəliklərimizin də 70%-ni suda axtarmaq lazımdır. Bəli. Bir halda ki, bədənimiz ondan ibarətdir. Bəli, su barədə mənə hər gün telefon zəngləri daxil olur. Məsəl üçün deyirlər, filan brend su bu qədər hər yerə yayılıbdır, bunu uzaq yerdən gətirirlər. Gərək onda avtomobillər sırayla düzəlmiş ola, bunu nə ilə gətirirlər bu qədər və s. Bir sözlə, su ilə bağlı istehlakçılara bir məsləhət vermək istəyirəm. Suyu dəyişin için, daim dəyişin için. Eyni o 20 litrlik sular sifariş verir, gətirirlər, ailə örgənişir ona. Eyb yoxdur, örgənişir, dəyişin, başqasına edin. Suyu daim dəyişin için, lazım olanda bulaq suyu için, lazım olanda krantdan için, lazım olanda yəni su suyanda, mümkün qədər çox su için. Bunu da deyə bilərəm. Və üstəlik 2 dəfə qaynanmış suyu içməyin, o ağır sudur, adama çox zərərlidir. Bunu nəzərə alın. Yaxşı haldır ki, Qida Təhlükəsizliyi Agentliyi suyun etiket məlumatları ilə onun mənbəyi barədə iş aparır, düz gəlib gəlməsi bu yaxşı haldır. Əlbəttə bu iş yaxşı olsa da, lakin istehlakçı aldadılması məsələsi mövcuddur. Xüsusən heç kəs müəyyənləyənməz ki, o 20 litrlik balonların yarısı hardan yığılıbdır, yarısı təmizlənmişdir, yoxsa yox. Su təbiətin möcüzəsidir. Ondan diqqətli olmaq lazımdır. Bəzən bax, sular yazılır, məsələn, Gədəbəydən gətirirlər, güya ki, İsmaildən gətirirlər. Doğrudanmı bu qədər suyu Gədəbəydən gətirmək və yaxud İsmaildən gətirmək hər gün o mümkündürmü? Yoxsa burada elə istehsal edilir? Artıq Qida Təhlükəsizliyi Agentliyi bir neçəsini ifşa edibdir. Demək olar ki, bu məsələ çox da istehlakçılar şübhəyə düşməsinlər. Doğrudan da Gədəbəydən, İsmaildən falandan gətirirlər. Ancaq o su mənbələr üzrə vəziyyətdədir, onun öz sual doğurur. Bir sözlə suyu dəyişin için ölkədə normal sular da var. Onu da qeyd edim ki, biz gələcək nəsillərin ən yaxşı su dövrünü yaşayırıq hal-hazırda. Gələcəyə ciddi problemlər olacaq su ilə bağlı.